Show biznesdə daha bir müğənni. Daha bir məşhur aktyorluğun daşını atıb əlinə mikrofon aldı. Rep demişəm, maraqlı bir şey alınır. Görək. Cilər və popçular, futbolçular, topçular, qopatasan qopçular, manuslar və toyçular. Boğazmış kimi Elşən ilk addımında adını sənətkarlarla bir zirvəyə qaldırdı. Neyim, artıq başladım mən də oxumağa. Fikirləşdim ki, Aygün Kazımov oxuyur, Röy oxuyur, Faiq Ağayev oxuyur, mən niyə oxumuyum? Hamısını mən də icazə almışam. Dəstəkləyiblər mənə, deyiblər, sən get qabağa gedəsən. Necə gedəsən o bilinmir, amma gedəsən qabağa. Yenə ağzıma gələn danışdım, hə? Ki, hə, hə, ki, Fəlakət bu yola tək çıxmayıb, özünə bir yoldaş da tapdı. Fikirləşdim ki, bu yolda tək geçsəm, çox söz eşidəcəm. Ona görə Nadiri götürdüm ki, sözləri ona desin. Deyəcəm, bu yoldan çıxardıb məni. Oradan da tam ürəyimcə oldu ki, yəni bu proyekti eləyirik. Şov biznesə qoşulan Elşən bu görkəmi ilə olmaya özünü Timotiyə bənzətməyə çalışıb. Elə bil ki, olmalıydı. Dəyməyək də, Timotiyin xətrinə dəyməyək. O boyda əziyyət çəkir, o boyda sənəti var. Odur ki, qarşılayın şov biznes meydanında yeni ləqəblə yeni müğənni. Nadir Nəxtpuldan və MC Fəlidən ekskluziv olaraq ATM Magazin anlarlıya. Bəli, Nadir mənə belə bir ad qoyub ki, MC Fəli. Elə ola bilsin, mahnının da adını elə çıxartdıq kliplə. Dünya rap musiqisində, yəni bu çoxdan praktik olunmuş bir şeydir ki, yumor ustadları, yəni özlərinə görə bir yumoristik rap janrı yaradılar. Mən inanıram ki, yəni MC Fəli hələ stadionlar yığacaq Azərbaycanda. İnanın mənim sözümə. MC, yəni rap dünyasında master of ceremonies, yəni tədbiri aparan insan MC deyirlər, yəni. Yəni pis söz deyil də, mən bilim də. Yox, pis söz deyil, söyüş deyil, qorxma. Çünki mənə hardasa sual verərlər. Söz oyununda mahir olan Elşən aləmi bir-birinə qatsa da, məsələnin əsli astarından xəbərimiz var. Əziz müğənnilər, narahatçılığa qəti ehtiyac yoxdur. Elişkonun bu oxuduğu mahnı yeni filmi üçündür. Yeni filmimizin soundtrackidir, Fəlakət filminin. Arıq ki, maraqlı bir filmdir, fərqli bir filmdir. Məsələn, mənim ilk öncə dostlarımızla bir yerdə ərsiyə gətirdiyimiz filmlərdən mən fikirləşirəm ki, fərqlənir. Mən bu biznesi məhz sizə təklif edirəm. Özü də şərikinə. Atalar vaxtında deyib ki, şəriklə arvadın olsun bir gün sizdə, bir gün bizdə. Bəli, mən evdə tapılmıram, nə tər olacaq? Mən məhdən ağsaqqalıyam, hə? Ağsaqqal deyəndə qrasqa qoymuşsan da ağzıma atırsın. Gələn həftə kinoteatrlara çıxmağa hazırlaşan filmin soundtrack-i elə filmin özü kimi duzlu məzəlidir. Fəlakət olacaq. Fəlakət olacaq. Qiyamət qopacaq. Bugün burdayıqsa biz demək fəlakət olacaq. Yeri gəlmişkən son zamanlar aktyorun Instagram səhifəsində paylaşdığı şəkillər də elə film üçün çəkilib. Hə, bu da bir proyekt idi filmin PR-ı üçün. Filmin rejissoru Emin Quliyev və bizim art direktor var Pərviz. Onların ideyasıdır elə bir yerdə. Odur ki, gülməkdən qarnınızı tutub, yerlərə yıxılmaq istəyirsinizsə, o zaman bu ayın 20-sindən sonra kinoteatrlara gedib fəlakəti mütləq izləyin. Fəlakət olacaq.